Hərbi sahənin inkişafı, ordu quruculuğu kifayət qədər vaxt və zəhmət tələb edən məsələdir. Uzun illər ordu quruculuğuna xüsusi diqqət ayıran Azərbaycan bu sahənin inkişafı üçün böyük vəsait xərclədi, düzgün siyasət yürütdü. Artıq Azərbaycan ordusunun gücünə bütün dünya şahiddir. Müstəqilliyin bərpasından sonra milli ordunun qurulmasına 1992-ci illərin əvvəllərindən başlansa da, ordu quruculuğunda əsaslı dəyişikliklər məhz 2010-cu ildən sürətləndi. Silah, sursat və texnikalar yeniləndi. Hərbiçilərin peşəkarlığının artırılması üçün onlar ölkə daxili və xarici ölkələrdə təlimlərə cəlb edildi. Silahlı qüvvələrdə aparılan islahatlar ordumuzun istər döyüş, istərsə də mənəvi psixoloji hazırlığını gücləndirdi. Azərbaycan müdafiə potensialını gücləndirmək üçün Rusiya, Türkiyə, İsrail və Belarusdan dağlıq ərazilərdə döyüş əməliyyatlarının uğurla aparılmasını təmin edəcək silah sistemləri əldə etdi. Xarici ölkələrlə əməkdaşlıq gücləndirildi. Azərbaycanın regionda ən böyük müdafiə büdcəsinə malik olması, müasir dövrün çağırışlarına cavab verən yeni texnologiyalarla hazırlanmış müdafiə məmulatlarının alınması, mindən artıq müdafiə təyinatlı məmulatların istehsal edilməsi, Aerokosmik ailəsinə daxil olması və ölkədə ADEX müdafiə sənayesi sərgisinin davamlı şəkildə təşkil olunmasıdır. Türkiyə başda olmaqla aparıcı dövlətlərlə hərbi, müdafiə və təhlükəsizlik sahəsində əməkdaşlıq əlbəttə ki, mühüm əhəmiyyət kəsb edir. Düzgün aparılan siyasət və ordunun gücünün artırılması məqamı çatdı. Öz sözünü dedi, Ermənistanın təxribatları cavabsız qalmadı. Öncə 2016-cı ildə aprel döyüşlərində düşmən Azərbaycan ordusunun gücünün şahidi oldu. Lələtəpə yüksəkliyi ilə Talış ətrafındakı yüksəklərin azad olunması, sonradan isə Naxçıvanda Günnüt istiqamətində Qızılqaya və Xunuddağ yüksəkliklərinin əldə edilməsi Ermənistan ordusunun Qarabağ əməliyyatlar teatrında hərəkət imkanlarını, manevr imkanlarını kifayət qədər məhdudlaşdırdı. Düşmən növbəti dəfə 2020-ci ildə Tovuz hadisələrində gücümüzü gördü. Ümumiyyətlə, biz paradlarda da ordumuzun gücünü mütəmadi nümayiş etdirirdik və düşmənə xəbərdarlıq edirdik ki, Azərbaycan sülh yolu ilə olmasa, hərbi yolla ərazi bütövlüyünü bərpa etməyə qadirdir və edəcək. Etdi də. Məhz 27 sentyabr tarixindən başlayan 44 günlük müharibə tarixi zəfərimizlə başa çatdı. Tarixi torpaqlarımız işğaldan azad edildi, ərazi bütövlüyümüz bərpa olundu. Gənc nəslin tərbiyə edilməsi istiqamətində məqsəd yönlü siyasət aparılırdı və elə gənc nəsil yetişdi ki, canını fəda etdi torpaq uğrunda. Elə gənc nəsil yetişdi ki, öz qanı canı bahasına torpağımızı düşməninin əlindən aldı. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edib, qəhrəmanlıq göstərib, amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. İlk növbədə onlara biz borcluyuq. Bütün Azərbaycan xalqına borcluyuq. Ordu quruculuğu siyasətinin ardıcıl davamlı şəkildə həyata keçirilməsi nəticəsində hazırda Azərbaycan ordusu tarixinin ən şərəfli dövrünü yaşayır. Azərbaycan ordusu yalnız bölgədə deyil, dünyanın inkişaf etmiş orduları sırasında özünə məxsus yer tutub. Zümrüd İbrahimova, ATV Xəbər.